Nə üçün Allah bu qədər sərtdir? Şəriətin bu hökmləri niyə var görəsən? Aman Allahım, digər dinlərdə heç belə sərtliklər yoxdur. Məncə İslamda belə şeylər çox sərtdir. Dostum, dinlə. Bəyənsən də, bəyənməsən də fırtına yaxınlaşır və reallıq dəyişməyəcək. Müasir dövr insanlarında belə bir fikirlər formalaşıb. Din mənim rahatlığımı pozur və buna görə də mən onun qaydalarına əməl etməməyi seçirəm. Amma bilməliyik ki, din geyim deyil ki, biz onu geyinib yoxlayaq və çıxaraq. İslam bir video oyunu da deyil, bir film də deyil. Nə də alış-veriş deyil. Din həqiqətdir. Həqiqət isə bəzən acı olur, sevsən də, sevməsən də. Bizlər elə düşünürük ki, din bizə xidmət etməli, etdiklərimizin qarşılığını verməlidir. Mən nə üçün ibadət etməliyəm ki? Nə üçün oruç tutmalıyam ki? Bu qədər dua etməyimi baxmayaraq, hələ də imtihanlarımdan kəsilirəm. Bir halda ki, hələ uğursuzluqlar yaşayıram, niyə Allaha dua edim ki? Bir sözlə, bu cür insanlar istəyirlər ki, din onlara xidmət etsin. İslam mənim üçün nə idir ki, bəyəm deyirlər. Bilməlisən ki, Allahın sənə xidmət etmək borcu yoxdur. Sən abdsan, Allahın qulusan. Biz elə bir dövrdəyik ki, insanların çoxunun imkanları olsa, bu gün mənim üçün nə etmisən deyə sual verərlər Allaha. Əslində, Allahın bizim üçün nələr etdiyi gün kimi aydındır. Əsas sual budur ki, bəs sən Allah üçün nə etdin? Özümüzə sual verək, biz onun üçün nə etmişik? Amma biz əksinə olaraq öz-özümüzə, kim bu fəlakətlərə layiq ola bilər? Mən bu dünyada hansı cinayətləri törətmişəm ki, bu imtihanları, bu sıxıntıları, bu bəlaları yaşayıram deyirik. Allah isə deyir, cəzəən. Bəs cəzə sözünün mənası nədir? Cəzə qazanılan gəlir deməkdir. Cəzə əslində əməllərinin qarşılığı olan gəlirdir. Cəzəən vifaqan. Dünyada törətdikləri əməllərinə uyğun bir cəza. İnsan soruşacaq ki, nə üçün? Axı mən nə kimi cinayət törətmişəm? Bu sualın cavabını isə növbəti ayədə, yəni Nəbə surəsinin 27-ci ayəsində verir Allah. Doğrusu, onlar haqq hesaba çəkiləcəklərinə ümid etmirdilər. Yəni, qiyamət gününə inanmır, onun əzabından qorxmurdular. Cinayətin əsas hissəsi elə insanların heç vaxt əməllərinə görə hesab verməyəcəklərini düşünməsi ilə başlayır. Valideyn və ya digər insanlar axirəti xatırlatdıqda, bu mənə maraqlı deyil deyib keçirlər. Qohumları ziyarət etdirdikdə, bu məni maraqlandırmır deyirlər. Qızım bu cür partilərə, yığıncaqlara getmə, orada haramlar işlənir dedikdə, ana bəsdir, mən artıq böyümüşəm, özüm qərar verirəm. Sizə yaxşılıq edənlərə, sizin məsuliyyətinizi daşımışlara və valideynlərinizə zərrə qədər də olsa hesab verəcəyiniz barədə düşünmürsünüz. Düzgün yolu tapmaq, halal yoldan qazanc əldə etmək, insanları incitməmək, vədlərinizə əməl etmək, ailənizin qayğısına qalmaq, sözünün üstündə durmaq, bunlar sizi maraqlandırmır. Nə yediyiniz, kiminlə olduğunuz, bunlar sizə maraqlı deyil. Hesab günü bütün bunların hesabını verəcəyini sizi maraqlandırmır. Məhz budur, cinayətdə atdığınız ilk addımlar. Daha yaxşısı üçün ümidli deyilsiniz. Bu cür insanlar bu dünyada bir dəfə yaşadıqlarını düşünürlər. Hesab verməyəcəklərini düşünürlər. 5 günlük dünyada sadəcə bir dəfə yaşayırsan düşüncəsini həyat tərzinə çevirirlər. Mənə mane olmayın, özüm bilərəm. Mənə məsləhət verməyin, öz həyatımdır, özüm bilərəm. Bunlar o tip insanlardır ki, kim onlara məsləhət vermək istəsə, həmin insanlardan üz çevirərlər. Hesab verəcəklərini düşünməzlər. Və bunun nəticəsi olaraq isə onların işlədiyi digər bir cinayət daha var. Allah bunu növbəti ayədə bildirir. Ailələrimizi də elə hey təkzib edirdilər. Onlar sadəcə bizim ailələrimizi və işarələrimizi yalanlamadılar, həm də inkar etdilər. Onlar dinimizi lağa qoydular, ailələrimizə istehza etdilər. Allahın göndərdiyi dəlillərə rişxənd etdilər. Onlar Allahın sözünü ələ saldılar. Amma bilməlisiniz ki, hər bir işinizdə Allahın müəyyən işarələri var. Hansı ki, sənə etmə, bir addım geri çəkilməlisən, təvazökar olmalısan deyir. Düşünün ki, yolda maşın sürürsünüz və anidən sürdüyünüz zolağı dəyişməyi düşünürsünüz. Bundan yalnız 2 saniyə sonra isə qarşıdan az öncə maşını idarə etdiyiniz zolaqda avtomobil qəzasının baş verdiyini görürsünüz. Az öncə ağlınıza gələn anı qərarla zolağı dəyişdirməyiniz Allahdan gələn bir işarə idi. Amma siz bunu da yalan adlandıra bilərsiniz. Və hələ də fikirlərinizi dəyişməyib partiyə, haram işlənən bir yerə gedə bilərsiniz. Ayələrimizi də elə hey təkzib edirdilər ayəsi də məhz bu cür hallara da işarə edir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.